was very exciting to be here because I am. Burada olmağımdan çox həyəcanlıyam. Azərbaycan və Bakı haqqında xeyli şey oxumuşam. Bakı çox müasir şəhərdir. Baku is a wonderful city, very modern city and very good. I am very excited. I want to. Mən səhnədə qalmaq istəyirəm. Bek vokalçılarımla tezliklə səhnədə ifa etmək arzusundayım. To have a good rehearsal, first rehearsal. I think this year is very high, the level. Bu il müsabiqənin səviyyəsi çox yüksəkdir. İştirakçılar çox yaxşıdır. İsveç, İtaliya və Azərbaycanın təmsilçilərini bəyənirəm. Bu il çox güclü səslər var. There are a lot of powerful voices this year.